Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Masazır dairəsinə yaxın bir məsafədə, belə deyək də 5 dəqiqəlik piyada məsafədə belə bir şəxsi tikili, kürsülü 3 mərtəbəli həyət evimiz çıxıb satışa. 2 sotda inşa olunubdur. Şəxsi tikili də həyət evimiz 3 mərtəbədir. Evin də kvadratı 300 kvadrat metrdir. Onun ona tikilib 3 mərtəbədir. Daxil olduq evimizin içinə. Bura giriş hissəsidir. Girən kimi buradan başlayalım. Sağ tərəfdə bizdə sanitar qovşağıdır. Hörmətli izləyicilər, evin təmiri superdir. Yəni ki, 10 il bundan tikili ev olmağına baxmayaraq, yəni gəlib özünüz də görəsiniz, çox səliqəlidir, təmizdir. Bax belə bir işıqlı, genişli otaqları. Şəxsi tikili, cüt daşla tikilib. Mərtəbə arası monolit betondur. Hətta 3-cü mərtəbənin üstü də monolit betondur. Hörmətli izləyicilər, qranit mərmər gördüyünüz yerlər, hissələr hamısı isti poldur, isti döşəmədir. Otaqların hamısı da parketdir, parket döşəmədir. Pilləkənlər fıstıq ağacından yığılıb, pilləkənlər də monolit betondur, üstündən fıstıq yığılıb. Bura mətbəx hissəsidir, geniş belə bir gözəl mətbəxti var. Belə deyək də, bu evimiz əşyalı satılır. Hətta ara kəsmələr də kubikdir, onu da qeyd eləyək. Belə deyək də, şəxsi tikili ev istəyirsə, gəlin bu evi alın. Yəni ki, qiyməti də bugünkü bazara uyğun qoyulubdur. Hörmətli izləyicilər, gördünüz birinci mərtəbədə bir dənə belə bir yataq otağı da var. Ki, uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. 6 otaqdan ibarətdir bu həyət evimiz. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə təqdim edeyim. Yolu da göstərəcəm. Bakı-Sumqayıt yolu elə pəncərədən də görsənir. Axırda belə deyək də, küçənin o birisi tərəfindən də, hissəsindən də, o qaraj tərəfindən də göstərəcəm küçəni sizin üçün. Daxil olduq ikinci mərtəbəyə. Əslində bura 3-cü mərtəbədə, belə deyək. 3-cü mərtəbədə də burada sağda bir dənə sanitar qovşağı var. Hamamla ayaq yolusu bir yerdədir. Və 3 dənə yataq otağından ibarətdir. Bir-bir otaqları təqdim edək. Və videoda gördüyünüz bütün əşyalar qalacaq. Təmir də ki, yüksək səviyyədədir. Düzdür, 10 il bundan qabaq olan təmirdir. Amma baxanda, yəni ki, görəsiniz, ya qapılarıdır, dediyim kimi pol parketdir. Aboylarına kimi, yəni divar kağızlarına kimi hamısı keyfiyyətlidir. Hörmətli izləyicilər, bu 3-cü mərtəbənin üstü də monolit betondur, bir daha da deyək. Buradan balkona çıxışı da var. Bu da digər 3-cü mərtəbədə olan digər yataq otağıdır. Bax, buradan prospekt yolunu göstərək, pərdədən görsənir, yol görsənir. Belə deyək də, Masazır dairəsində də piyada 5 dəqiqəlik məsafədir, bəlkə də 4 dəqiqədir. Düşək indi birinci mərtəbəsi ilə tanış olaq, hörmətli izləyicilər. Kupçalıdır. Yəni ki, kupçada var. Qiyməti deməmişdim. Qiyməti olacaq 260.000 manata. Yəni ki, 260.000 manata bu evin sahibi ola bilərsiniz. Düşdük birinci mərtəbəsində. Belə bir jalüz darvazalı olan qarajı var. Burada bir otaqdır. O sağ tərəfdə də sanitar qovşağıdır. Buranın letni mətbəx studiya da eləmək olar. Yəni ki, bir otağı da buradadır. Burada sanitar qovşağıdır. Buranı da göstərək, hörmətli izləyicilər. Şəxsi tikili həyət evi istəyirsə, bugünkü gün belə deyək də, heç 250.000, 260.000-ə bu vəziyyətdə bu evi gətirə bilmək olmaz da. Yəni ki, materialıdır, falandır, bu tikilişidir. Burada kombi otağıdır, kombi üçün nəzərdə tutmuş otaqdır. Çıxaq həyəti ilə də tanış olaq, qarajını görürsünüz, 1-2 maşının qarajı da var. Qapıları da gördünüz, sirtməlidir. Bax, belə bir gözəl həyəti də var. Keçək həyətlə də tanış olaq. Bu evin iki dənə küçəsi var, belə deyək də. Həm o birisi küçədən, həm də bu birisi küçədən evə daxil olmaq olur. Və bura həyətidir. Bu həyətdən də o birinci ilk başladığımız tərəfə çıxışı var. Burada belə bir manqalisi var. Navesin altındadır, hörmətli izləyicilər. Yəni ki, çox super həyət evidir. Yəni gəlib özünüz də bir videoda bilməm necə düşüb. Sağ tərəfdə də belə bir bisetkası var. Hətta su çəni də var. Burada su çəni də var. Otaqda gördüyünüz yerin altı su çənidir, hörmətli izləyicilər. Keçək, küçəsindən də tanış olaq, küçəsini də göstərək və sizlə sağollaşaq inşallah. Gəlirsiniz, baxırsınız. Kim alsa Allah xeyrin versin, Allah hər kəsə ev qismət eləsin. Yəni həqiqətən də, yəni dediyim kimi bugünkü gün heç yəni ki, bu qiymətə bu evi tikib başa çatdırmaq çox çətindir. Bu da bax gördünüz o birisi küçəyə çıxışıdır. Hörmətli izləyici, görürsünüz, indi də küçəsi var. Burada rahat bir 10-15 dənə maşın saxlamaq üçün yeri də var. Bir sözlə əlaqə saxlayın, gəlin baxın. Kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun.